Sağlam bir cəmiyyətdə böyümək, inkişaf etmək, yaxşı bir övlad böyütmək hər bir vətəndaşın arzusudur. Cəmiyyətdə özünə məxsus yer tutmaq, insanların rəğbətini, sevgisini qazanmaq isə insanın öz əlindədir. Artıq neçə illərdir ki, öz istəyindən və yolundan dönməyən, Allahın ona bəxş etdiyi o gözəl ürəklə, fiziki qüsurlu körpələrin ürəyində yer salan və öz xeyriyyəçiliyi ilə onların daima yanında olan, sevərək onlara arxa çıxan, neçə xeyriyyə tədbirlərinin başında yer alan Xəyal Musayev. 14 aprel 2021-ci il tarixində öz xeyriyyə, Xəyal Xeyriyyə Cəmiyyətinin açılışını etdi. Açılışda bir çox sənət dostları, media nümayəndələri təmənnasız şəkildə iştirak edib Xəyal bəyin başına toplandı. Xeyriyyə tədbiri olmağına baxmayaraq, 44 günlük müharibənin iştirakçıları, 2-ci Qarabağ müharibəsinin qaziləri, şəhid anaları və qəhrəman general şəhid Polad Həşimovun anası Səmayə xanım Həşimova da fəxri qonaqlar arasında idi. Musayev tərəfindən Xəyal Xeyriyyə Cəmiyyəti adından gələn hər bir qonaq hörmət əlaməti olaraq fəxri fərmanla təltif olundu. Allahdan bütün şəhidlərimizə, rəhmət qazilərimizə can sağlığı diləyirik. Xəyal bəyə də tutduğu bu xeyirxah işdə uğurlar arzulayırıq. Zəfərə addım addım, Qarabağ Azərbaycandır.